Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Ağa İmam Sadıq aleyhissalatu vesselamın şahadət münasibətindən zehnimizə gəldi ki, ağanın tərcümə-i halından yadımıza sala bir ki, mətləbi diqqətimizi yönəlsin. Əvvəla ağa İmam Sadıq aleyhissalatu vesselamın təvəllüdü və künyəsi doğum yerləri haqqında məlumat belədir ki, ağa Hicri Qəmeri tarixinin 83-cü ilin Rəbiyül əvvəlin 17-sində Mədinə şəhərində dünyaya gəlib və ən məşhur ləqəblərindən və künyələrindən budur ki, ləqəbi Sadiq məşhur ləqəblərindəndir və künyəsi də Əbu Əbdillah və eyni halda imamların içində Şeyxül Əymə ləqəbi ilə də ağa İmam Sadıq əleyhissalatu vesselam tanınıb Şeyxül Əymə, yəni imamların ən yaxşısı. Böyük, yəni ömür baxımından imamların içində ən uzun ömürlü ağa İmam Sadıq əleyhissalatu vesselam olub. İmam Sadıq onun üçün Şeyxül Əymə ləqəbi veriblər. 34 il ağa İmam Sadıq əleyhissalatu vesselam imamət kürsüsündə olub ki, 114-cü ildən 148-ci iləyəcən. Hicri qəmərdən 114-dən 148-ci iləyəcən. İmamət kürsüsündə əyləşib İmam Sadıq əleyhissalatu vesselam, yəni 114-cü ildə Həzrəti İmam Məhəmməd Vaqif əleyhissalatu vesselam dünyasının dəyişəndən sonra imamət məqamına təyin olunub. Atası ki, bildiyimiz kimi ağa İmam Məhəmməd Vaqif əleyhissalatu vesselam, anası Ümmü Fərvə Qasim İbni Məhəmmədin oğlu. Məhəmməd ibn Əbi Bəkir ki, məşhurdur Misirdə Həzrət Əli əleyhissalatu vesselamın yanında olan Həzrət Əlinin təlim tərbiyəsi ilə böyüyən insanın oğlu Qasimin qızıl anası ki, olduqca çox görkəmli, təqvalı, imanlı və fəzilətli bir xanım idi. Ağa İmam Sadıq əleyhissalatu vesselam özü anası haqqında söhbət eləyəndə buyurur ki, anam həqiqətən də çox imanlı, təqvalı və gözəl bir insan olub. Allah bəndəsi olub. Bu cürlə İmam Sadıq əleyhissalatu vesselam öz anasını vəsf eləyir. İman, təqva əhli olub. Ağa İmam Sadıq əleyhissalatu vesselam hakimiyyət baxımından elə bir vəziyyətdə yaşayıb ki, həm Bəni Üməyyə hakimlərini dərk eləyib və həm də Bəni Əbbasilə, yəni yeganə imamdır ki, iki sülalənin ikisində də İmam Sadıq əleyhissalatu vesselam imamlıq eləyib. 5 nəfər Bəni Üməyyənin xəlifələrinin zamanını Həzrət İmam Sadıq əleyhissalatu vesselam dərk eləyib, 2 nəfər də Bəni Əbbasilərdən. Əbül-Əbbas Səffah və Mənsur Dəvaniqi. Həzrət İmam Sadıq əleyhissalatu vesselamın zamanısı olduqca başqa imamların zamanısı ilə fərqli olub. Hər cəhətdən fərqli bir zamanıda yaşayıb. Belə ki, Həzrət İmamın hakimiyyət tərəfindən olunan təzyiqlərdən əlavə cəmiyyətdə də müxtəlif şaxəli düşüncələr formalaşıb və İslamı dini hər kəsən öz düşüncəsi və öz bildiyi kimi məna eləyib və cəmiyyətə tətbiq eləməyə çalışıb. Müxtəlif məzhəblər ağa İmam Sadıq əleyhissalatu vesselamın zamanəsində formalaşıb ki, Həzrət İmam Sadıq əleyhissalatu vesselam həqiqətdə iki cəhətdə mübarizəsini davam eləyib. Bir cəhətdən həm siyasi hərəkatın müqabilində İmam Sadıq əleyhissalatu vesselam mübarizə aparıb və haqq olan düşüncələri təbliğ eləyib siyasi dedikdə, yəni elə bir hakimiyyətdə olub ki, o hakimiyyətin bir növrəsini Bəni Üməyyə zamanəsində Maviyənin vaxtından qoyulub, İmam Sadıq əleyhissalatu vesselamın zamanəsində isə gecə-gündüz əks təbliğatlar və hətta heç kimin haqqı deməyə belə cürəti olmayıb. Hakimiyyət tərəfindən nələr deyilibsə, onu da təsdiqləyiblər. Çox məhdud və cəmiyyətlər də zamanı imamları ilə ünsiyyətləri olduqca məhdud olub və gizli surətdə imamlarla əlaqələr saxlanılıb, imamlarla gediş-gəlişlər olub və cəmiyyətin
siyasi baxımından vəziyyəti belə bir vəziyyət olub ki, hətta imamlarla ünsiyyət belə bağlamaq mümkün olmayıb. İmamlarla əlaqələri möhkəmləndirmək belə olduqca çətin olub və digər tərəfdən də İmam Sadıq əleyhissalatu vəssalam İslamı dini düzgün cəmiyyətə çatdırmaq istiqamətində böyük fəaliyyətlər göstərib. Yəni, Bəni Əbbaslərlə Bəni Üməyyənin üz-üzə gəldiyi bir dövrdə ki, yaşayıb İmam Sadıq əleyhissalatu vəssalam, Bəni Əbbaslər Əhl-i Beyt əleyhissalatu vəssalamın adı ilə qiyam elədilər. Və qiyamlarının da şuarı bu idi ki, Ər-Rıza min Ali Muhammed salavatullahi aleyhi və səlləm. Əhl-i Beytin razılığını cəlb eləmək üçün bu qiyam baş tutur. Yəni, Bəni Əbbasilər bu niyyətlə və bu şuarla qiyam elədilər, cəmatı Bəni Üməyyənin əleyhinə qalxıza bildi. Bəni Üməyyənin zülmü o həddəcə yüksəlmişdi ki, artıq insanlar bezib və son həddə gəlib yetişmiş bir vəziyyətdə ki, insanlar dəstək gözləyirdi, insanlar bir bahanə üçün gezirdilər və hamı da Əhl-i Beyt əleyhissalatu vəssalamı özlərini xilaskar kimi hesab eləyib və bu niyyətdə idilər ki, bizi və bu cəmiyyəti əgər xilas eləyən vardırsa, o da Peyğəmbərin Əhl-i Beyti ola bilər. Peyğəmbərin Əhl-i Beytindən başqa heç kim bizi xilas eləyə bilməz. Onun üçün Bəni Əbbasilər insanların bu düşüncəsindən istifadə eləyərək Peyğəmbərin Əhl-i Beytinin adı ilə qiyam elədilər Bəni Əbbasilər. Əbul-Əbbas Səffa bu qiyama rəhbərlik elədi. Əlbəttə, bu da özü tək olmadı. Buna böyük dəstək verən tarixlərdə iki nəfərin adı hallanıb. Biri Əbu Sələmə, ikincisi isə Əbu Müslim Xorasani. Bu iki nəfər siyasətçi, tarixdə nəql olunur siyasətçi bir insanlar idi və eləyə bildilər ki, cəmiyyəti özlərinə cəlb eləsinlər və cəmiyyəti Bəni Əbbaslər tərəfə istiqamətlənilirsinlər. Əlbəttə, bunlar dəfələrlə İmam Sadıq əleyhissalatu vəssalamın yanına gəlir və İmam Sadıqa məktub da yazdılar. Məktub da yazdılar ki, biz gəl, cəmaat bizim arxamızda diyanıb, biz cəmaatdan sənin üçün beyət alırıq. Və sən bu cəmiyyətə rəhbərliyini qəbul eləyinlə cəmiyyətin önünə düşkünə və hakimiyyəti Bəni Üməyyənin əlindən biz alırıq. Hər dəfə bu təkliflər İmam Sadıq əleyhissalatu vəssalama gələndə İmam Sadıq əleyhissalatu vəssalam mənfi cavab verib ki, bunların niyyəti xalisdir. Bunlar həqiqətən də İslam din üçün meydana gəlməyiblər. Bunların da dərdi hakimiyyət dərdidir. Bizim adımızdan və bizim cəmiyyət arasında olan məhbubiyyətimizdən, sevgimizdən və cəmiyyətin bizə olan sevgisindən bunlar istifadə eləyib hakimiyyəti əl alması ilə ki, Bəni Üməyyəni yıxıb, belə güman eləmiyiz ki, bunlar Bəni Üməyyəni yıxandan sonra hakimiyyəti bizə təhvil verəcək. Bunu dəfələrlə Ağa İmam Sadıq əleyhissalatu vəssalam danışıqlarında və məktublarında bəyan eləyib. Belə güman eləmiyiz ki, bunlar iş başına keçdi və Bəni Üməyyəni məğlub eləyəndən sonra hakimiyyəti həqiqi sahiblərinə təhvil verəcəklər. Bunlar özləri üçün çalışırlar. Bunların heç bir ixlası yoxdur. Hətta bir məktubunda Əbu Müslim İmam Sadıqa məktubu yazanda ağaya təklif eləyir. İmam Sadıq əleyhissalatu vəssalam buyurdu ki, sən heç kimin şiyəsi deyilsən. Özünü İmam Sadıqın şiyəsi kimi qələmə verib və təqdim eləmək istəyir. İmam Sadıq açıq aydın məktubunda yazır ki, sən heç kimi şiyəsi deyilsən. Sənin niyyətin siyasi bir niyyətdir, sən siyasi bir insansan və siyasi maraqlar dalıyacaqsan. İmam Sadıq qəbul eləmir. İmam Sadıq əleyhissalatu vəssalam bu təlatümlü zamanda nə tənha hakimiyyət tərəfindən təzirlər güclənib və hakimiyyət tərəfindən insanları çalışırlar, Əhl-i Beytdən uzaq salsınlar və imamlarla gediş-gəliş eləyənlər də tam nəzarət altında saxlayırlar. Bəlkə də cəmiyyətdə din xadimləri də hakimiyyətin xidmətində olurlar. Müxtəlif insanlar adları tarixlərdə qeyd olunur və cəmaati daha çox çaşqınlığa salanlar da bəzi təhlilçilərin əqidəsinə əsasən məhz elə bu insanlar olub. Cəmiyyətdə sayılıb, seçilən,
düşüncə sahibləri cəmiyyəti daha da əks istiqamətə azdığı və çaşqınlığa düçar ediblər. Onlardan ən o bariz nümunəsi Həsəni Bəsri adlında bir alimdir. Bir neçə alimlərin adı bu görkəmli şəxsiyyətlər ki, tarixlərdə və hədisdə, təfsir elmində adları vardır, kəlam elində adları hallanıb və həqiqətən də elmin mütəxəssisləri olublar. Bu insanlar tamamilə hakimiyyətin istədiyi istiqamətə cəmaati yönəldiblər. Və bu Həsəni Bəsrinin nümunə olaraq kəlamından nəql olunur ki, cəmaat Həccac ibn Yusifin cinayətlərinə etiraz eləyəndə və onun əleyhinə insanlar qiyam eləməyi istəyəndə bu Həsəni Bəsri ki, zamanəsinin ən görkəmli və ən tanınmış bir şəxsiyyətlərindən idi. Çıxdı, söhbət elədi, bəyan elədi ki, mən Həccacın əleyhinə qiyam eləməyin əleyhinəyəm. Təslim olmalıdır Həccacın hakimiyyətinə. Nə üçün? Deyir, bu Həccacın iş başına gəlməsi iki haldan xaricdir. Ya bu ilahi əzabdır, Allah-u Teala əzab verir, ilahi əzabın qarşısını biz ala bilmərik. Ya da ki, Allah-u Teala bir bəla yollayıb bizi sınamaq istəyir. Bizi sınamaq istəyir, bizi imtihana çəkir bunun vasitəsilə. Bu halda da biz gərək səbir eləyək, dözək və bu imtihandan başı uca çıxıq deyə. Hər iki halda biz Həccacın cinayətlərinə səbir eləməliyik, dözməliyik və təslim olmalıyıq. Odur ki, Həccacın əleyhinə qiyam eləmək şərən haramdır, günah da olmaz. Tam Həccac kimi cinayətkar canı bir şəxsiyyətin hakimiyyətini bu şəxs təsdiqləyir və bugünkü günəcəndə onun düşüncələri, onun hədisləri, kəlamları bizim dəftər kitablarımızda qeyd olunub. Belə bir insanlar, belə bir insanlara rəhbərliyi eləyən, dini düşüncəyə sahib olan şəxslərlə Ağa İmam Sadıq əleyhissalatu vəssalam mübarizə aparır. Ağanın mübarizəsinin əsasında kökü bu idi ki, Ağa İmam Sadıq əleyhissalatu vəssalam bu fürsətdən istifadə edib, yəni Bəni Əbbasilərlə Bəni Üməyyənin üz-üzə gəlməsindən istifadə edib məktəb təsis elədi. Yəni, həqiqi İslam təbliğatı ilə məşğul olmağa başladı. Geniş miqyasda həqiqi İslamı insanlara çatdırıb və insanlara düşündürsün ki, həqiqi İslam tamamilə başqa bir düşüncədir, başqa bir vadidədir ki, dəfələrlə İmam Sadıq əleyhissalatu vəssalam özünü bəyan edir. Həqiqi deyir, əgər İslam istəyirsinizsə, həqiqi düşüncələrə malik olmaq istəyirsinizsə, həqiqi elm sahibi olmaq istəyirsinizsə, bilirsiniz ki, o elm biz Əhl-i Beytin yanındadır. Bizim yanımıza gəlməlisiniz. Biz Əhl-i Beytdən qidalanıb və İslamı, dini əldə eləməlisiniz. Nümunə hədislərindən ağanın budur ki, ağa buyurdu ki, Yunus ibni Zibyan adlı bir şəxsdir. Ona Həzrəti İmam Sadıq əleyhissalatu vəssalam buyurdu ki, İn ərədtəl elməl səhi fəindəna Əhl-i Beyt. Əgər səhih elmi sən istəyirsənsə, sağlam və düzgün elm dalıyacaqsənsə, bilginə ki, o sağlam elm biz Əhl-i Beytin yanındadır. Fə inna vərəsna və utina şər'əl hikməti və fəsləl xitab. Biz deyir, o elmə varis olmuşuq. Biz şəriət hökümlərinə varis olmuşuq. Həqiqi şəriət, həqiqi elm biz Əhl-i Beyt əleyhissalatu vəssalamın yanındadır. Əyyətu həl isabə, əleykum bi asari rəsulillah və sünnətihi. Başqa bir hədisində İmam Sadıq əleyhissalatu vəssalam buyurdu ki, ey cəmat, biliriz ki, deyir, sizə vacibdir, siz gediz Peyğəmbər salatullah əleyhinin hədislərinə, rəvayətlərinə və onun sünnəsinə tərəf gediz və asarəl əimmətil xudat min əhli beyt rəsulillah və Peyğəmbər əhli beytinin qoyduğu irslərin dalıyacaq, onların izi ilə hərəkət eləyir ki, nicat tapa bilirsiniz. Başqa ölkələrinin futuhatı nəticəsində, qələbələrinin nəticəsində fəlsəfi düşüncələr İslam aləminə sirayət eləyib və həm
materialist düşüncələr İslam aləminə sirayət edir. Belə bir vəziyyətdə İmam Sadıq əleyhissalatu vəssalam məktəb təsis edir ki, məktəb də ən o uca zirvədə akademik həddində İslam din məktəbini İmam Sadıq əleyhissalatu vəssalam təsis edir və olduqca böyük, yüksək səviyyəli insanlar, mütəxəssislər yetişdirir bu məktəbdə ki, bu məktəb təkcə hədis, təfsir, fiqh deyil, bəlkə də hələ dünyəvi elmlər, riyaziyyatda, kimyada, fizikada İmam Sadıq əleyhissalatu vəssalam insanlar yetişdirir, xüsusi mütəxəssislər. 4000 hədislərdə nəql olunur ki, yalnız mütəxəssis yetişdirir. Minlərlə ağanın tələbəsi oldu. Bu minlərlə tələbənin içində 4000 insan o elmlərin mütəxəssisi oldu, sahibi nəzər oldu və bütün İslam ölkələrində İslamı dini düşüncələri olduğu kimi təbliğ eləməyə başladılar. İmam Sadıq əleyhissalatu vəssalamın bu məktəbi təsis eləməsində heç də siyasətdən və siyasi düşüncələrdən heç vaxtı İmam Sadıq özünü kənarda saxlamayıb. Belə düşüncə formalaşmamalıdır ki, İmam Sadıq belə bir təlatümlü vaxtda siyasətin ən o gərgin vaxtlarında başını saldı aşağı getdi Mədinənin bir küncündə Peyğəmbər məscidində ancaq elm təbliğ eləməyi ilə məşğul oldu ki, həqiqət ki, bu özü böyük bir xidmət idi ki, həqiqi İslamı dini cəmaata başa sala. Əgər insanlar həqiqi İslamı dini başa düşüb dərk eləsələr, o haldadır ki, öz gündəlik düşüncələrini, gündəlik siyasi tərzlərini də düzgün tənzimləyə bilərlər. Amma onu ilə belə siyasi səhnədə də İmam Sadıq əleyhissalatu vəssalam xəlifənin özü ilə danışıqlarında və yazdığı məktublarda İmam Sadıqdan sual olunanda siyasi məsələlər haqqında olduqca kəskin cavabları İmam Sadıq əleyhissalatu vəssalam bəyan eləyib. Mənsur Dəvanəri istəyir özünü cəmaatın gözündə İmam Sadıqın sözünə qulaq asan kimi qələmə versin deyə İmam Sadıqa deyir ki, məni nəsihət eləyinə. Cavabında nisbətən müfəssəldir cavabı. İmam Sadıq əleyhissalatu vəssalam buyurdu ki, mən əradə dünya la yənsəhukə. Hər kim dünyanı istəsə, dünya dalıyıcan olsa, dünya dalıyıcan olan səni nəsihət eləməz. Və mən əradəl ahirətə la yəshəbukə. Və hər kim ahirəti də istəsə, ahirət dalıyıcan olsa da, səni ilə həmsöhbət, həmneşin olmaz. Səni ilə oturub durmaz. Ahirətini istəyən səni ilə oturub durmaz. Dünyasını istəyən də səni nəsihət eləməz ki, elə olduğun vəziyyət onun dünyası üçün qənaət bəxşidir. Başqa bir hədisdə bir nəfər İmam Sadıq əleyhissalatu vəssalamdan gəlir, sual eləyir ki, kasıbçılıqdır, yaşamaq olmur, çətindir. Olar ki, sizin şiələrinizdən geçsin, Bəni Əbbasi xilafətinə xidmət eləsin. Bəni Əbbasi xilafətlərinə xidmət eləsin, onlar üçün ev tiksin, quyu qazasın və bu yolla gündəlik maaş əldə eləyib və ailəsini, əhl-əyalını dolandırsın. Belə bir şey olarmı ki, Bəni Əbbas hakimiyyətinə qulluğunda dayanıb və əhl-əyalını dolandırsın? İmam Sadıq əleyhissalatu vəssalam cavabında buyurdu ki, mənim heç xoşuma gəlmir ki, onlar üçün hətta bir dənə düyünü belə açasan. Bir dənə düyünü açmaq və bir dənə onlar üçün balaca bir xət çəkmək belə mənim xoşuma gəlmir. Və onun müqabilində sən pul alasan və onu ilə əhl-əyalını dolandırasan, bu heç də mənim xoşuma gəlmir, bu heç də bəyənilən iş deyil. Nə üçün sənin xoşuma gəlmir? Buyurdu ki, çün zalıma kömək eləyən qiyamətin günündə bütövlükdə ateş içində olacaq. Bütün ateş onu əhatə eləyib bürüyəcək. Hər kim zalıma xidmət eləyə və zalımın qulluğunda diyana qiyamət günündə ateş içində və ateş onu əhatə eləmiş olacaq. İmam Sadıq əleyhissalatu vəssalam kimi şəxsiyyət ki, elmlə məşğuldur və həqiqi İslami dini cəmiyyətə çatdırmaq niyyətində olub və böyük bir məktəb təsis eləyib, məktəb açıb və
minlərlə tələbə yetişdirib və 4000 bu tələbələrin içində mütəxəssis cəmiyyətə təhvil verib və bütün sahələrdə, amma eyni halda görürsən ki, siyasi məsələlərə də gələndə, siyasi məsələlərdə də İmam Sadıq əleyhissalatu vesselam heç də biganı olmayıb və bəlkə də kəskin mövqeyini sərgiləyib və kəskin insanlara yolunu, həqiqi istiqaməti insanlara göstərib ki, insan dünyada İslamın, dinin qayda-qanunları budur. Və bu cürlə kəskin cavablar və kəskin çıxışlarının nəticəsində idi ki, ağa İmam Sadıq əleyhissalatu vesselamı Mənsur Dəvanıqı şəhid eləyir, zəhərləyir və gec də olsa dəfələrlə, hədislərdə əlbəttə bəyan olunur dəfələrlə Mənsur Dəvanıqı İmam Sadıq əleyhissalatu vesselamı canına qəsd eləyir, amma İmam Sadıq onun hüzuruna gələdiydi, İmam Sadıqla görüşdüydən sonra qəzəbi sakitləşir, bir iki kəlmə İmam Sadıq onu ilə söhbət elədiydən sonra qəzəbi yatır və fikrindən daşınır. Dəfələrlə bu hadisələr olub və amma nəhayətdə o məlun öz istədiyinə nail olur, nəhayətdə dözə bilmir bu məsələyə, İmam Sadıqın bu şöhrətinə və İmam Sadıqın cəmiyyətdə olan bu nüfuzunun qarşısına almaq üçün ki, özünün üçün böyük təhlükə hiss eləyir. Nəhayətdə ağa İmam Sadıq əleyhissalatu vesselamı zəhərləyir və bu xəyallan ki, İmam Sadıqı zəhərləmək ilə İmam Sadıq əleyhissalatu vesselamın düşüncələrini, fikirlərini məhv eləmiş olacaq və öz istədiyi hədəflərə nail olmuş olacaq ki, Allah Taala'dan istəyir inşallah Allah Taala bizi Əhl-i Beyt əleyhissalatu vesselamın marifindən uzaq salmasın inşallah.